Avqustun 12-də Prezident İlham Əliyev Bakı Rusiya sərhədi avtomobil yolunun üzərində yerləşən Şabran dairəvi yolu və körpü kompleksinin açılış mərasiminə gəldi. Nəqliyyat Naziri Ziya Məmmədov dövlət başçısına bildirdi ki, Nəqliyyat Nazirliyinin sifarişi ilə Bakı-Rusiya Federasiyası dövlət sərhədi yolunun tikintisinə 2008-ci ilin mart ayında başlanıb. İnşaat işlərinə 7000 işçi qüvvəsi və 3000-ə qədər xüsusi texnika cəlb olunub. Tikinti işləri mərhələlərlə aparılıb. Yeni istifadəyə verilən körpünün uzunluğu 540, eyni və hündürlüyü 23 metrdir. Yol hər iki istiqamətdə 9,2 metrlik iki zolaq olmaqla 4 zolaqlıdır. Yolun hər iki tərəfində 1,5 metrlik piyada keçidləri inşa edilib. Körpü kompleksində müasir işıqlandırma sistemi quraşdırılıb. Beynəlxalq əhəmiyyətli Bakı-Rusiya Federasiyası dövlət sərhədi yolunun üzərində yeni körpü kompleksinin inşa edilməsi ilə Şabran şəhərinin mərkəzində yaranan tıxac problemi həllini tapıb. Ziya Məmmədov dövlət başçısına Respublikamızın avtomobil yollarının yenidən qurulması ilə bağlı yeni layihələr barədə də məlumat verdi. Prezident İlham Əliyev Şabran dairəvi yolu və körpü kompleksinin açılışını bildirən rəmzi qırmızı lenti kəsdi. Salam əleyküm. Təbrik edirəm sizi. Körpünün açılışı münasibəti ilə gözəl körpüdür və bir növ unikal körpüdür. Azərbaycanda son illər ərzində tikilən körpülərin içində ən uzunu. Bunu göstərir ki, Azərbaycan şirkətləri belə böyük layihələri icra etməyə qadirdir. Çox şadam ki, yerli şirkət bu işi görübdür və böyük keyfiyyətlə. Bu yol həm rahatlıq verəcək, həm təhlükəsizlik baxımından böyük əhəmiyyəti var. Artıq Şabranın içindən yol keçməyəcək və təhlükəsizlik baxımından da bunun böyük əhəmiyyəti var. Və Azərbaycanın inkişafı üçün yol tikintisi çox mühüm rol oynayır. Bütün istiqamətlərdə yollar tikilir, kənd yolları, şəhərlər arası yollar, magistral yollar. Azərbaycanın inkişafına bunun çox böyük dəstəyi var, köməyi var. Bu çox böyük maliyyə vəsaiti tələb edən layihələrdir. Və yola qoyulan investisiyalar, onlar öz İqtisadi səmərəsini bəlkə 10 ildən, 15 ildən sonra verəcək. Amma bizim üçün əsas odur ki, ölkəmizin inkişafı təmin olunsun, bütün regionlarda müasir infrastruktura yaradılsın və yolun tikintisi hər bir bölgənin iqtisadi inkişafını şərtləndirən amillərdən biridir. Mən əminəm ki, bu yolun istismarı nəticəsində bütün bu bölgədə, şimal bölgəsində İqtisadi inkişaf, sənaye müəssisələrin yaradılması, turizmin inkişafı daha da sürətlə gedəcək. Nəzərə alsaq ki, Quba-Qusar bölgəsində bizim turizm potensialımız çox böyükdür. Orada böyük işlər görülür. Azərbaycanda ən böyük turizm mərkəzi yaradılır. Bu yolun bu yüksək səviyyədə olması əlbəttə ki, turizmin inkişafına da köməklik göstərəcək. Döyülükdə Azərbaycanda son illər ərzində yol tikintisinə çox böyük diqqət göstərilir və bu işlərlə məşğul olan bütün qurumlar, dövlət qurumları, özəl şirkətlər çox yüksək peşəkarlıqla bütün işləri görürlər və bu işlər göz qabağındadır. Bunları danmaq mümkündür, bunları görməmək mümkündür. Hər gün Azərbaycan vətəndaşları bu görülən işləri görürlər və ondan istifadə edirlər. Bütün bu işlərə görə mən sizə öz minnətdarlığımı bildirmək istəyirəm. Sizə uğurlar arzulayıram. Əminəm ki, gələcəkdə Azərbaycanda yol tikintisi işində hələ çox işlər görüləcək. Bütün proqramlar bizdə var, planlar var, maliyyə resurslar var. Və bir şey qalır ki, bütün bu işlər yüksək keyfiyyətlə və qısa müddət ərzində görülsün. Bir daha bu gözəl hadisə münasibəti ilə sizi ürəkdən təbrik edirəm və bir daha demək istəyirəm ki, məni ən çox sevindirən odur ki, bütün bu işləri yerli şirkətlər, yerli mühəndislər, yerli işçilər görür. Və əminəm ki, bundan sonra da siz bütün işləri yüksək keyfiyyətlə görəcəksiniz. Sağ olun. Sağ olun.